Salam əziz həmkarlar. Turizm sənayesi xüsusilə də koronavirusun yayılması nəticəsində ağır zərbələr aldı. Travelport olaraq turizm sənayesinə əlimizdən gələn kömək etməyə hazırıq. Xüsusən yaranmış bu vəziyyətdə turizm agentləri üçün vahid bir informasiya mənbəyi mikrosayt yaratmışıq. Bu mərkəz bu çətin dövrdə işinizdə kömək etmək üçün davamlı olaraq yenilənən məlumatlar toplusudur. Avia şirkətlərin dəyişən qaydaları, global səyahət tendensiyaları ilə bağlı mütəmadi hesabatlar, sənaye məlumatlarının təhlili, bu müddətdə mövcud imkanlarınızın istifadə üçün tövsiyə və daha çox informasiya ilə zəngin bir səhifə ixtiyarınızdadır. Mükəmməl olmağı deyil, ünsiyyətdə qalmağı hədəfləyirik. Sürətlə cərəyan edən vəziyyətdə müsbət yeniliklər və düzəlişlər gözləyirik. Travelport olaraq həmçinin vaxtınızı faydalı və yeni biliklər əldə etməyi təmin etmək üçün çoxsaylı onlayn təlimlər təşkil etmişik. Bu təlimlərdə siz sıfırdan Galileo GDS sistemini öyrənə və mövcud biliklərinizi artıra bilərsiniz. Karantin dövrü bitənə qədər təlimlərimiz mütəmadi olaraq keçirilməyə davam edəcək və test imtihanından sonra sertifikat əldə edə biləcəksiniz. Bu müddətin sonunda bizim texniki cəhətdən yüksək səviyyədə təchiz olunmuş təlim mərkəzində ayani olaraq kurslarımızda iştirak edə bilərsiniz. Səyahət həm sizin, həm də bizim həyatımızın vacib bir hissəsi olaraq qalacaqdır. Yenidən səyahət etmək, turistlərinizə də bu sevinci yaşada bilməyiniz üçün sağlamınızı qoruyun və salamat qalın.